Yine de ben yine de sizin evime ne ziyine görüşte gelmişim. Küçük bir vlog hazırlayıram. Görün ne olur. Hara gidirem? Kofi sipariş vermişim. Yok yok reklam değil. Kofi sipariş vermişim. Bizde evde kofim var ama bu şokoladlı ve portakallıdır. Yok kahveçi Baku sayfasından değil, oradan mene PR için gelirdi Dadlı'da, ama hemen kofelerden başka bir sayfadan öz pulumla alacağım, almalıyım. Hanım getirmelidir, gidirəm görüşüm oyla götürüm. Sabah da gitmeliyim, müziğimi götürmeliyim, eğer mama həkimə gitməsə, çünkü mama şu aya başlamalıdır. Oh, kimyoterapiyası 60 yaşdan sonra tibbi əks göstərişdir. Ona göre sabahları şuaya başlaması səhər gedək gedim. Maria mənə hədiyə eləyib qəşəng bir üzük Sultaniyyətlə. Haradasa Dayananın, Fransız Dayananın üzüyünə oxşur, səfirli üzüyünə, amma Sultaniyyətdən. Sultaniyyətdəki Aleksandrit kimi rəhdən rəngə çalıb. Yəni eyni sislədəndilər. Xanım dedi, bir dənə də əlavə kahve qoymuşam. Mən iki kahve zakaz vermişdim sipariş, iki qəhvə. Bir dənə biləm üstünə belə peppermint, naneli, istiyotlu çay qoyub. Bir magazin var, onu axtarım. Hə, dedi, bir dənə də əlavə göstərərəm. Bir kahveçi də adı və çox ucuz qiyməti satır. Qəhvələrin birini 5 manatdan almışam. Göstərərəm, evə çatmış sizə manatdan kitab aldım. Kaçıma baxın. Biri Citi Arbata'da, o 30-cu illərdən danışır, yanılmıramsa. Amma adi bir həyatdan, insanların həyatından yanılmıramsa, 10 kinosu da var idi. Mənim yaşımda olanlar bilər. İndikilər bilməz. Və bir də Charles Dickens'dir deyəsən, Don Bibano'nun oğlu. Burada bir məişət əşyaları mağazası var. Onun girəcəyində bir kişi bizdə yazıb, kitablar 1 manat, elə var, kitab 1 manata satır, eləsi var 3 manata satır. Marketingdir də, deyir, hamısı 1 manat, amma sonra 1 manat olmur. Köhnə kimlərsə gətirib kitabxanasına təhvil verib, alıb istəsəz gəlib ala bilərsiniz inşaatçılar sırasında. Belə, burada İsfahan halvası satırdılar. İsfahan halvası, səmən halvasını sevən var, mən sevirəm. Halvamı da götürdüm, səmənə halvası da deyirlər, İsfahan halvası da. Siz də mənim kimi sevirsiniz, İsfahan halvasını çatdik. Hə, buradan saçım çıxmışdı yenə. İndi gedirik dönər ətəyə tərəf. Yəni bu saç buradan çıxıb, deyir, belə yapışmaram yerinə, maskaya görə. Gedirik dönər ətəyə tərəf, keyfimə lahmacun düşüb. Çox qəşəng, ümumiyyətlə dönər ətədə dönərlər də yaxşı olur, lahmacunlarda. Geçən dəfə lahmacunları sevdim. Deyəsən, 2 manat 50 qəpikdəndir. Mamaya dedim, mama dedi, mən istəməz, Səlimlə özümə alım. Lahmacun keyfi yapalım. Son saçım dedi ki, oradan keçmərəm nəsə. Buradan antena kimi qalsın. Sən mənim kimi maskasız təmiz hava almaq, oksigen, təmiz oksigenli hava almaq, təmiz hava almaq üçün maskasız həyat üçün darıxanlar var mı? Burdandır mı? Lahmacunumuzu da götürdük, gedirik Səlim sevinəcək. Səlimin keyfidir. Mənim Revolution'dan olan yeni kölgələrim, göz kölgələrim. Adı Affection. İstəyirdim, nə çox bir alım demişdim, amma fikirləşdim, ne çıxıb birdən çox bunun rəngi. Ay, bərbad etdim. Barmaq izləri qoydum, ev yox, rənginə baxaq. Haradadır? Baxın rənginə. Kameranı tutamırdım. Sonra burada belə terrakota tər rənglər var. Çox sevdim mən bu rəngləri. Affection. Bunun adı inşallah yeni. Burada elə bir qara zərli də var. Yeni inşallah videolar gələr. Stories çəkirdim. Bu yoxa çıxmışdı. Tapdım içindən. Dedim, nə qəşəngdir. Kofi. Bir kahvəçi səhifəsindən yadımdan çıxmasa linkini mütləq qoyaram sizin için. Bu arada Instagram'a yazılıb aktiv olmağı unutmursunuz. Like'lar, kommentlər, story'da iştirak və s. və ilaxır. Etc. İngilizlər. Kofi ilə Orange Choco Turkish Coffee. Bu şokoladlıdır. Bu apelsinli, portakallı şokoladlıdır. Mən əslində portakallı şokoladı sevirəm. Sadəcə portakal, şokolad və kofi bir arada bilmirəm necədir. Eləcə də bilmirəm şokoladla kofi necə bir aradadır. Mən bilirəm kakao ilə kofini bir-birinə qatıb içəndə super olur. Yəqin bu da o dadlı olar. Və üzərində belə bir bayaq göstərdiyim gəldi və bir has kahvə gəldi. Has kahvədən olan bibe kahvəsi məndə var. Göstərmişdim sizə. Mən Türk kahvelerini çox sevirəm. Bu arada Səlim. Kitabları dediğim sizə 1 manatdan idi. Zərbüz nümitiratura Dombi isim Charles Dickens'indir.
Bu da Anatoliy Rybakov. Ya ne deyim ben bunu uşaq vaxt, keçən əsrdə okumuşam ya yok uşaq vaxt. Yani bu neçənci ilindir bu? 88-ci. Ama bilirəm, yadımda deyil. Ama bilirəm ki, bunun kinosu olmalıydı mütləq olarak. Elə xatırlayıram. Ümumiyyətlə, kitab okumaq yaxşı şeydir. Biz de axır vaxtlar son bir neçə ay tənbələm. Amma uşaq vaxtı mən kitab qurdum. Həyatda kitab okumayan insanların düşüncə tərzi tam ayrı fərq etməz hansı silsilədə kitab qoşdursunuz. Amma kitab okumaq vacibdir. Baxıram hərdən bəzən. Hətta internetdə belə, internet aləmində belə baxırsan, ali savadı var. Amma kitab okumadığı için elə cahilcəsində düşüncələr edir ki, fərq etməz rus dili də, Azərbaycan dili də fərq etməz və nitqi də düzgün deyil. Hətta bir də göstərmiş dili də görürəm ki, hə, amma nitqi düzgün qoyulmayıb. Düzgün qoyulmamış nitq tərzidir. Demirəm, mən super-pupi büyükləyəm, super-pupi nitqa malikəm, amma kitab okuma hər zaman gözəldir. Yığıb kitabları. Bu əslində açılan bağlanan stolda şkafım olmadığı üçün bura yığmışam. Qalanları qutulardadır. Yəni elə də çox kitabım yoxdur, amma 2-3 qutu varmıdı. Hə, qutulardadır. Məsələn, yuxarı isə oxumadığımda bir də bu 3-4 dənə qalanlar oxuduqlarımdır, yanılmıramsa. Oxuduqca aşağı qoyuram, fərdi qoyuram. Oxumadıqlarım və yarımçıq oxuduqlarım yuxarıdadır. Bax, Tənbəl Rəhimə, Manyak Rəhimə kitabları alıb yığıb. Amma onu oxuyan lazım. İnşallah oxuyacağım. Elə bil o kitab qurdu. Rəhimə ölüb. Yəhinə Tənbəl Rəhimə gəlib. Həsin məni istəməyənlər mən niyə ölürəm? Elə belə sözü dedim. Yox, yox. Ölməyə hazırlaşmıram. Allah nə qədər ömür verib, o qədər yaşayın. İnşallah. Hello, good morning. How are you, my dear? Bu davam edir. İnşallah liftə yanmaz, kimsə minməz. Və mən gedirəm, Maria ilə görüşəm. Maria mənəm. Üzük hədiyə etməlidir. Deyib ki, üzüyə edəcəm. Marika Silver mənim sevdiyim gümüş satılan səhifədir. Orada çox maraqlı və daha ucuz başqa səhifələrdən və başqa səhifələrdən fərqli gümüşlər satılır. Standart gümüşlər də var və heç yanda satılmayan gümüşlər də var. Altdan linkini qoyacağım. Məndə nə var? Məndə Marika Silver'dən qəşəyən bir üzüyü var. Təzət necəyim, güzgümü silən olsaydı, arxa tərəfə baxmırıq, güzgünü səlim püskünə qoyub. Sildin, silmədi, nə edirdi, pencəyim. Baxırsınız, 42 çox balacaydı. Nəyə balacadı? 44-ün, proqları baxırsınız, böyüdü. Bu hissəsi 40-a gedir. Biraz sıxıydı. Amma bu ilin trendidir, dama-dama pencəyim. Bu ilin və keçən ilin trendi bir də dəri pencəklərdir. Dəri pencəyim, mənim vintage var. Yəni, mənim qədimdə bir dəri pencəyim var idi. O indi dəyənimə olur, şəkillərdə də görmüşsünüz və bu. Güzəldir mi? Mən bəyəndim. Mən hələ özümdə qəşəngə makyajlı da, makyajsız da. Bilirsiniz ki, 7 Mart'da mənim adı günümdür, anamın. 8 Mart'a deyəsəyəm və mən hədiyələri sevirəm, hədiyələri kim sevir. Bu çantanı lap çox sevirəm. Rəfiqəm də mənim zövqüm bilir, mənim 2 dənə belə çantam var, yekədirlər. Biri lap yekədir, biri bordo rəngidir, biri də belə, necə deyim, açıq, çəhrayı, tozlu çəhrayı, belə pudra rəngində bir şeylərdir. Bir rəngdədir, bunu da rəfiqəm mənə alıb, balaca kiçik ölçüdə. İnşallah. İnşallah. Bu sumkanın. Ərməsin, yəni ərməsin. Mənə əsli qismət olsun, o da ki, 25 min manatla mı bizim kimi? 25 min dollardır, bilmirəm qiyməti. Əsil krokodil olur. Amma rəfiqəm sağ olsun, rəfiqəmin Instagram səhifəsi var. Amma dedi ki, istəmirəm, adım qeyd olunsun, internetdən qaçanlardan da ona görə. Çox sağ olsun, rəfiqəm, yerisiz adam rəfiqəm olar. Sevdiniz sumkanı, mən çox sevdim. Əzizlərim, çoxdan da vlog gəlmirdi. Dedim, kiçik də olsa bir vlog edim. Çünki mən yenə də deyirəm, mənim həyatım elə əsrarəngiz davam etmir ki, gündə nələrsə baş vermir ki, mən sizə onu göstərə bilim. Hərdən istəyirəm market alışverişin gündəlik göstərim. Hər dəfə də unuduram. Bilirəm, bir çox izləyicilər market alışverişini sevirlər, amma inanın, unuduram. Hər dəfə deyirəm, ya story'da, ya vlog'da göstərəcəyəm, unuduram. Bu vlog Instagram'a getməyəcək, amma YouTube'a gedəcək. İnşallah 3-4 Mart'ı əhatə edir.
Həyatınız həmişə gözəl olsun, əsrarəngiz, gözəl hadisələrlə dolu olsun. Mən YouTube kraliçası və Instagram kraliçası Rahim Aflatun. Hər iki yerdə eynidir Rahim Aflatun. Bu və digər videolarını bəyəndinizsə, bəyənmən, like, belə, ürək işarəsi də, yarımçıq göstərim də. Ürək işarəsi də Instagramda qoymağı, postlara, videolara, Instagramda videolara tam baxış keçirdib, like-lar qoymağı da YouTube-da. Unutmursunuz, kommentlərlə, rəylərlə, like-larla, bəyənilərlə məni motivləşdirirsiniz ki, məndə yeni paylaşımlar etməyə həvəsim olsun. Onsuz da pis niyyətli heyterlərin acıqla vaxt tapdıqca edəcəm. Xoşlamayanlar çırtlasın, pırtlasın, çırtlasın, pırtlasın, pırtlasın, pırtlasın. Bəziləri var, səsini çıxarda bilmir, çünki səsini çıxardan da bilir nəyədir. İtti qovan kimi qanından qavaram. Cəhənnəmə qara göndərirəm. Azərbaycan erməniləri göndərən kimi. Azərbaycan eti qovan kimi, Qarabağdan erməniləri qovan kimi. Belə, mənim üçün heyter ya erməni eyni şeydir, fərq etməz. Bəlbəxt insanlardır. Düzdə, mən insan deyil, insana bənzər məxluq dələ heyter də həmçinin. Sizi qalan hamını sevirəm. Kənardan kanalıma və səhifəmə qonaq olanlar, kanalıma və səhifəmə abunə olmağa abunə olduqda zıngır avşarəsini hər iki yerdə tıqlayaraq aktiv etməyi unutmursunuz ki, hər dəfə yeni paylaşımlar gəldikdə dərhal sizə bildiriş gəlsin. Sizi sevdiyimdə unutmursa sizlər də həmçinin aktiv olun. Belə, 7-24 daxili və xarici gözəl olmaq diləklə, hər zaman baxımlı, marifli, savadlı və səbatlı olmaq diləklə, cəhalətdən uzaq olmaq diləklə, bütün mənfi meyyarlar, bütün mənfi insanlar, bütün mənfi ünsürlər, xüsusilə də real həyatda uzaq olmaq diləklə, sevdiyimdə unutmursunuz, sizlər və sevdiklərinizlə bərabər barış, sülh, əmin, amanlıq, bərəkət, ruzu, sağlamlıq, səhət içində olmaq diləyilə. Bütün müharibələrdən, xəstəliklərdən, pandemiyalardan, epidemiyalardan, münaqişələrdən, savaşlardan uzaq olmaq, şərdən, şürdən uzaq olmaq diləyilə. Ən əsası hər bir halda xoşbəxt, yəni ki, pozitiv olmaq diləyilə. Pozitivlik xoşbəxtliyin ən böyük əşərdə pozitivlik, pozitiv düşüncə və xoşbəxt həyat tərzi deməkdir. Siz sevdiyimi unutmursunuz, bu soyuq yaz günündə sizdən ayrılıram. Gələn görüşlərdə gözünüzə müğayət olun.